Toylar kraliçası, müğənnisi Zəminə Məmmədova'nın qızı qətllə yetirilib. Bigaz, Media Press Azın əldə etdiyi məlumata görə bildirir ki, musiqi li meydan yarışmasının iştirakçısı olan şahanədə müğənnilik edirmiş, 3 uşaq anası olan gənc qadını həyat yoldaşı qətllə yetirib. İlkin versiyaya görə Hadise kıskançlık zemininde baş verip, hayat yoldaşını bıçaqla öldüren Murat tuttuğu emelinden peşman olduğunu bildirip, araştırmalar gedir. Allah rahmet eləsin.